Bugün Azərbaycan kinosundan Rasim Ocağovun filmlerini götürsək, canlı varlıq olan kino yarı çılpaq qalar. Rusiyalı aktyor Aleksandr Kalyagin görkəmli rejissor Rasim Ocağov haqqında fikirlərini bölüşərkən belə deyib. Rasim Ocağov saysız hesabsız filmler çəkməklə yanaşı, həm də Azərbaycan kinosu üçün peşəkar kadrlar yetişdirib. Bugün dahi sənətkarın anım günüdür. Bugün münasibətilə uzun illər keçməsinə baxmayaraq, hələ də maraqla izlənilən Ölsəm Bağışla filminə yeni nəfəs verilib. Ara! Ara sən bizim şairə bax, ara! O kinoda vaxtı dəyərləndirməyi yaxşı bacarırdı. Dəqiq və tələbkar idi. Əvvəlcə özünə, sonra ətrafdakılarına qarşı. Dostları, aktyorlar Rasim Ocağov haqqında danışarkən belə deyir. Sənət fəaliyyətinə operator kimi başlasa da, sonradan rejissor kimi öz dəsti xətti ilə seçilə bilib. Onun filmləri bütün dövrlərdə qəbul olunub və hər dəfə tamaşaçı tərəfindən böyük rəğbətlə qarşılanıb. Rasim müəllimin filmləri hər zaman ümum bəşəri mövzulara həsr olunub və onun filmləri hardasa zamanı üstələyir. O zamandan, onun filmləri zamandan qabağa gedir. Və bugün cəmiyyətdə olan aktual problemlər artıq 30-40 il bundan öncə, 50 il bundan öncə Rasim müəllimin filmlərində öz əksini tapırdı. Şəkidə anadan olan rejissor 1974-cü ildə rejissor kimi ilk Qatır Məmməd filmini çəkir. Onu tanıdan isə ad günü film olur. Bağlı Qapı, Özgə Ömür, Park, Ölsən Bağışla, həm ziyarət, həm ticarət və İntintak filmləri də onun yaradıcılığının məhsuludur. Yeri gəlmişkən, görkəmli rejissorun 1989-cu ildə çəkdiyi İkinci Dünya Müharibəsindən sonraki illərdə baş verən hadisələrdən bəhs edən Ölsən Bağışla filmi Anım Günü ərəfəsində bərpa olunub. 3 aya ərsəyə gələn ekran əsərinin üzərində 17 nəfər çalışıb. Bərpa olunmuş filmin 129.600 kadrı təmizlənib. Ondan əlavə səs nöqtəyi nəzərindən 2700 əlavə səslər qoyulub ki, hansı ki filmin saxlanılması müddətində tamamilə itib və ona görə də onlar da bərpa olunmalı idi. Rasim müəllimin filmlərindəki qəhrəmanlar hamısı bir xasiyyətdə, bir insan gücünün daşıyıcılarıdır. Hər biri, istər qadın qəhrəman olsun, istər kişi qəhrəman olsun, fərq etməz. Bir çox mükafatlara layiq görülən filmin rejissoru təxminə filminin çəkilişləri zamanı infarkt keçirib. Səhhətində problemlər yaranan Rasim Ocağov 73 yaşında dünyasını dəyişib. Maya Sabirqızı, Ülvi İsmayılov, İTV Xəbər.